Və azad edilmiş ərazilərdə birinci aqropark mərkəz yenə də Zəngilan rayonunda yaradılır. Və keçən il müəllim qardaşım Türkiyə Respublikasının prezidenti ilə birlikdə Dost Aqropark adlandırılan aqroparkın təməlini biz qoyduq və bu yaxınlarda aqroparkın fəaliyyəti ilə bağlı mənə məlumat verildi. Çox şadam ki, hər şey plan üzrə gedir və bu birinci bir nümunədir, aqrar park olacaq. Əminəm ki, azad edilmiş torpaqlarda aqrar partların sayı çox olacaq. Necə ki indi sənaye zonaları yaradılır, həm Cəbrayıl rayonunda, həm Ağdam rayonunda, Zəngilan rayonunda hesab edirəm ki, əsas məşğulluq və iqtisadiyyatın əsas hissələrindən biri də kənd təsərrüfatı olmalıdır. Çünki təbii iqlim çox elverişlidir və dost Aqra Parkın, yenə də timsalında biz görəcək bizim bütün azad edilmiş torpaqlarda eee yaradılacaq mənzərəni görməliyik. MÜZİK